Yaşadıqca görürsən ki, bu həyatda hər bir kəs danışdığı qədər deyil, olduğu qədərdir. Axşamınız xeyir olsun. Dünya televiziyasından baxırsınız. Bakı vaxtı ilə saat 16-dır. Məhz bu saatlarda sizinlə üz-üzə qalırıq. Bizə dünya azərbaycanlıları baxır. Hər vaxtınız xeyir olsun. Hər birinizə təşəkkür edirəm ki, dünya televiziyasına üstünlük verirsiniz. Həmkarlarım böyük sevinclə, böyük sevgi ilə sizin görüşünüzə tələsir. Biri-birindən maraqlı proqramlar, biri-birindən maraqlı görüşlər təşkil edir bizim həmkarlarımız. Düşünürəm ki, bax, bunun nəticəsidir ki, Dünya Televiziyasının tamaşaçı auditoriyası günü-gündən artır, saat-ba-saat artır. Bəli, burada bizə rəqib kimi baxanlar da olur. Qoy baxsınlar, biz öz işimizlə məşğuluq. Biz sizin üçün çalışırıq və bu işimizdən də zövq alırıq. Üz-üzə proqramı. Artıq üz-üzə proqramı efirdədir. Dünya Televiziyasının birinci studiyasından biz canlı yayımlanırıq. Üz-üzə proqramının xüsusi bir yeri var. Qonaqları da xüsusidir, aparıcısı da xüsusidir. Dünya boyda ürəyi olan Dünya Televiziyası da televiziyalar arasında xüsusi bir kanaldır. Beləliklə, əziz dostlar, bugünkü proqramımızın qonağını sizə təqdim etmək istərdim. Bircə onu deyim ki, bu insanı çoxlarınız sevirsiniz. Çünki hər birimizin həyatında müəllim olub. Yəqin ki, anladınız, söhbət müəllimlərdən gedir və bugünkü proqramımın da qonağı müəllimdir. Bu, möhtəşəm peşəyə sahib olan bir şəxsdir. Bugünkü efirimin qonağını sevənlər çoxdur, onun övladları çoxdur. Mən hər zaman müəllimlərə çox uşaqlı ana kimi baxıram. Deyirəm, görən bu şəxsi özü bilirmi ki, onun nə qədər övladı var? Bugünkü efirimizin qonağına da bu sualı verəcəm. Sizin neçə övladınız var? Hər il yeni nəsillə görüşür, hər il yeni nəsillə üz-üzə qalır müəllimlərimiz. Bugünkü efirimin qonağı Azərbaycanımızın dəyərli ziyalılarından biri, Azərbaycan Respublikasının əməkdar müəlliməsi, çox gözəl bir xanım, Sədaqət xanım İsmayılovadır. Bugün məhz Sədaqət İsmayılova Könül Həbib qızı ilə üz-üzə olacaq. Beləliklə, əziz dostlar, diqqətimizi yönəldirik qapıya və qonağımızı gözləyirik. Sədaqət xanım, hoş gəlmişsiniz, hoş gəlmişsiniz, əyləşin. Sədaqət müəllimə, mən sizə müəllimə deyə müraciət edəcəm. Axı, siz müəlliməsiniz. Hər kəs müəllimə ola bilmir, müəllim adını daşıya bilmir. Baxmayaraq, bu sahəyə axın həddindən artıq çoxdur, amma müəllim kimi bu peşədə qalan, eyni zamanda şagirdləri, tələbələri tərəfindən sevilənlər az olur. Yəqin ki, razılaşarsınız. Bəli, düzdür. Və bir məqama da toxunum. Kimliyindən asılı olmayaraq, istəyir fəhli olsun, istəyir dövlət başçısı olsun, hər birimizin həyatında müəllimlərimiz olub. Və qazandığımız hər bir uğura görə məhz siz müəllimlərə biz minnətdarıq. Təşəkkür edirik. Təşəkkür edirəm. Bugün mənim qonağım müəllimədir. Gözəl bir müəllimədir. Azərbaycanımızın dəyərli ziyalı xanımıdır. Mən sizin simanızda öz müəllimlərimə də təşəkkür edirəm. Mənə mənim əlimdən tutan fərqi yoxdur. Birinci sinifdən, düzdür, Klara Ağayeva dünyasını dəyişib, birinci, Allah onu rəhmət eləsin, birinci sinifdən, 11-ci sinifə qədər kimlər mənə dəstəyib, eyni zamanda universitet illərimdə kimlər mənə dəstək olub, kimlər mənə dəstəyib, sizin simanızda hər birinizə təşəkkür edirik. Sizi çox sevirik. Nə yaxşı ki, varsınız. Çox sağ olun. Minnətdarıq sizə. Sağ olun, təşəkkür edirəm. Bugünkü efirimizin qonağı sizsiniz. Bugün biz ola bilsin təhsildən də danışacaq, amma bugün, bilirsiniz, sizi hamı müəllim kimi tanır, amma istəyirəm, sizi biraz fərqli tərəfdən də tanıdım.
İcazə verirsiniz? Buyurun, buyurun. Ona görə də ola bilsin suallarım biraz fərqli olar. Deyərsiniz Könül xanım, axı mən müəlliməm, mənə təhsildən sual verim, mən bu sahədə cavab verim. Amma bugün təhsildən demək olar ki, sualımız olmayacaq. Az sual verəcəm. Elə proqramımızın əvvəlində mən belə bir fikir söylədim. Yaşadıqca görürsən ki, hər bir kəs danışdığı qədər deyil, olduğu qədərdir. Ətrafınızda minlərlə insan olub, onlarla demirəm, minlərlə insan olub. Bu illər ərzində kimlərlə görüşdünüz, kimlərlə görüşmədiniz, kimlərlə danışdınız, kimlərlə danışmadınız. Yəni, o insanların sayı hesabı yoxdur. Yəqin ki, siz mənimlə də razılaşarsınız ki, hər kəs danışdığı qədər deyil. Təbii elədir ki, qədərdir. Bəli, bəli, elədir ki, var. O insanları tanımaq çətindirmi? Çox çətindir. Ümumiyyətlə, insanları tanımaq çox çətindir. İnsanları tanımaq illər aparır. Gəlib bu yaşa çatırsan, bir də görürsən ki, filan kəsi tanımamışsan, həqiqətən tanımamışsan. Yəni, belə şeylər olur, çoxdur belə şeylər. Bu həyatda nə daimi deyil? Fikir söyləyirlər ki, bu həyatda heç bir şey daimi deyil. Bəs siz bu fikrin müqabilində hansı fikri söyləyərdiniz? Bu həyatda nə daimidir və nə daimi deyil? İnsanlıq daimidir. İnsanlıq. Bəli, insanlıq daimidir, amma insan daimi deyil, bəli. İnsanlıq deyirsiniz, daimi deyil. Ətrafımızda olan insanlar, belə deyim, adamlar. Bəli. İnsan olmaq üçün nə etməlidirlər? Nə isə etməlidirlər, yoxsa insan kimi doğulmalıdırlar? Əvvəla, hər kəsin özünün, bilirsiniz ki, məsələn, özünün daxildən gələn bir insanlığı olur. Yəni, onu sonradan aşılamaq biraz çətin olur. Amma insan, adam da var ki, məsələn, bir mühitdə işlədiksən, ətraf mühitlə əlaqə saxladıqsan, o artıq özünü dəyişə bilir, o insanlar özlərini dəyişə bilirlər və insanlaşırlar, mən deyərəm. Çünki adamlar müxtəlifdir, tərbiyələr müxtəlifdir, ailədən gələn tərbiyələr müxtəlifdir, məktəb tərbiyəsi müxtəlifdir. Ona görə də bütün bunların hamısının rolu var insanın insan kimi yetişməsində. Zeyfir müəllim, sizin üçün, üzr istəyirəm, Sədaqət müəllim, sizin üçün çətin olmadı ki, müxtəlif ailələrdən gələnlər, müxtəlif xarakterə malik olanlar, bax, o insanlarla dil tapmaq sizin üçün çətin olmadı ki? Heç vaxt çətin olmayıb o mənim üçün. Xeyr, çətin olmayıb. Çünki mənim özümdə elə bir xüsusiyyət var ki, uşaq şagird otururdu qarşımda. Mən bu şagirdin üzünə baxanda bilirdim ki, bu uşaq bugün səhər yeməyi yeməyib gəlib. Hətta onu hiss eləyirdim. Bizim 23 saylı məktəbdə... Sumqayıtdə. Bəli, Sumqayıtdə 23 saylı məktəbdə bizim məktəbin böyük bir bufeti var idi, yeməkxanası var idi. İnanırsınız, üzr istəyirəm, sizdən bir şey xahiş eləmək istəyirəm, olarmı? Buyurun. Elə... Üzünüzü kameraya tutun, elə şey qoy, kamera sizi çəksin. Sizin şagirdləriniz indi hal-hazırda bizi izləyirlər. Ola bilər. Mən istəyirəm, onlar sizi efirdən izləsinlər. Ola bilər, izləsinlər. Buyurun. 23 nömrəli, 23 nömrəli orta məktəbdə dərs deyirdim. Hiss eləyirdim ki, o uşaq yemək yeməyib. Mən həmin uşağı tənəfsdə bir yolundan aparıb və nəsə alıb gətirib və yaxud aparıb onu büfetdə qoyub yedirdirdim. O qədər elə şeylər olub ki. Çox olub, həddindən ziyad olub. Sədaqət müəllim, sizdən bir söz soruşum. Siz 23 saylı orta məktəbdə neçənci ildə işləməyə başlamışsınız? 82. 82-ci il? Bəli. Mən sizə deyim ki, mən bir il 23 saylı orta məktəbdə təhsil almışam. Birinci sinifə məhz Sumqayıt şəhərində 23 ömrə məktəbə getmişəm. Neçənci illərdə? Orada Rəfiqə adında müəllimə var idi. Bəli, rəhmətə gedim. Bəli, Rəfiqə müəllimə. O mənim ilk müəlliməm olub. Sonra 26 saylı məktəbə keçidi almışam. Orada isə Klara Ağayeva dərs deyib. O da rəhmətə gedib. Allah rəhmət eləsin. Demək, siz həmin dönəmdə işləmişsiniz. Bəli, işləmişəm. Siz məndən qabaqdan artıq orada çalışmışsınız. Biz sizinlə söhbətimiz zamanı həyatdan danışdıq. Ümumiyyətlə, belə bir fikir var ki, deyirlər, həyat səyahətdir. Siz necə düşünürsünüz? Həyat doğrudan mı səyahətdir? Bəli, səyahətdir. Hər gələn gəzir, baxır, görür, tanıyır, axı sonda da gedir. Tamamilə düzdür. Shakespeare isə söyləyirdi ki, həyat bir səhnədir, hər kəs gəlir, öz rolunu oynayıb gedir. Təbii, Shakespeare-lə də razılaşıram. Təbii, razılaşıram oynan. Sonda diqqət yetirin, hamı eyni sözü deyir. İnsan bu həyata gəlir, qonaq olaraq gəlir.
Bəzən biz düşünürük ki, bu ev mənim üçün, mən daimi buradayam, xeyir. Elə bir şey yoxdur. Elə bir şey yoxdur. Yaşamaq çətindir? Yaşamaq baxır kim üçün çətindir. Əgər insan özü özünü tanıyırsa, özünü bilirsə, insanın özünün daxili bir hissi var, o insana çətin olmur. Amma ümumiyyətlə yaşamaq çətindir. Ən itirdiyiniz günü hansı gün hesab edirsiniz? Yəni, olubmu ki, həyatınızda demişsiniz, bu günüm heç oldu, itirdim mən bu günə. Həyatımda olan, Allahın mənə nəsib elədiyi, o ömürdən bu günüm hədər getdi. Elə bir gününüz olub mu? Çox olub. Çox olub? Çox olub. Hansı gün ki, səhəri açıram, açanda bir, məsələn, xoşa gəlməyə bir insan telefonla zəng eləyib, mən onunla danışmışam, xeyli vaxtım gedibsə, o günü özüm üçün itirmişəm. Axıra kimi də, axşama kimi də mən özümə gələ bilməmişəm onunla. Xoşum gəlməyə belə şeylərdən. Həmişə məşğul olmağı sevmişəm, istər ailədə, istər məktəbdə. Siz özünüz ona söyləmişsiniz ki, yəni, niyə belə elədin? Həm mənim keyfimi saldın, ruhdan saldın, eyni zamanda özünü də əsəbləşdirirsən, niyə belə edirsən? Bir müəllim olaraq, bir ana olaraq yox, bacı olaraq yox, dost olaraq yox, bir böyü olaraq, müəllim olaraq bu fikirlərinizi həmin şəxsə söylədinizmi? Ər kim çatıbsa, yaşadım olubsa demişəm. Amma yaşadım olmayıbsa, məndən böyük olubsa xeyir deməmişəm. Amma sadəcə sonra istəməmişəm danışım daha bir daha. Söylədiniz, səhər ayılıram. Səhər ayılıram. Gününüz hansı saatdan başlayır? İşə gedirdim. İndi mən hal-hazırda təqaüddəyəm. Mənim günüm başlayırdı səhər saat 6-da. Çünki mən Bakıda da işləyirdim. 23 il Bakıda işlədim, mən heç vaxt gecikmədim. Bakıda olan müəllimlərdən tez çatırdım mən ora. Çünki məsuliyyəti çox hiss eləyirdim. O vaxtdan 6-dan başlayırdı. Axşam saat, gecə saat 1-ə kimi, 2-ə kimi. Sonra da gəlib dərs hazırlayırdım, dərslərimi hazırlaşırdım. Amma indi yox, indi daha elə deyir. İndi artıq təqaüddə olan bir xanımam, evdə də gəlinim var. İstədiyim vaxtda qalxa bilirəm. Yəni, artıq 6-dan oyanmırsın? Xeyr, 6-dan oyanmıram. Təbii oyanıram, mən namaz, sübh tezdən namaz vaxtı oyanıram, namazımı qılıram. Çox da yuxusu olan adam deyiləm. Gəlinlə necə, yola gedirsiniz? Əlbəttə. Evdə müəlliməsiniz, qaynanasınız, yoxsa anasınız? Elə həm müəlliməyəm, həm ana. Qaynana deyilsiniz? Qaynana, yox, arada qaynana da oluram. Arada qaynanalıq deyirəm ki... Bila, evdə qaynana var. Evdə qaynana var. O da lazımdır. Söylədi, səhər saat 6-da dururam. Mən üçün maraqlıdır. Hər kəs belə bir fikir söylür ki, 5 dəqiqədən sonra nə olacaq başımıza, nə gələcək bilmirik. Amma nə isə planlaşdırırıq, düzdürmü? Bəli, bəli. Sədaqət xanım, sabah nə olacaq sizcə? Allah bilir onu, Allahdan başqa heç kəs bilə bilməz. Siz nəyin olmasını istərdiniz? Bir sakitliyin olmasını istəyərdim. Allah heç kəsə toxunmasın, Allah Taala heç kəsin balasına toxunmasın. Yəni, insanları bir-birinə möhtac eləməsin. Övlad xəstələnib valideynə möhtac olmasın, valideyn xəstə olub övlada möhtac olmasın. Belə şeylər olsun. Kölgə nədir? Kölgə, hər kəsin öz kölgəsi var da. Elə insan varmı ki, onun kölgəsi yoxdur? Bəlkə də var, mən bilmirəm. Amma hər kəsin öz kölgəsi olmalıdır. İstidən qaçan adam kölgədə dayanır. Bəli. Kölgədə dayanan insanın kölgəsi olurmu? Yəqin ki, yox. Siz özünüz öz kölgənizlə üz-üzə qaldınızmı? Qala bilmədim. Mən ancaq özüm-özümdən danışmağı bildim. Yəni, lazım olanda, açansız ki, məsələn, bir çətin vəziyyətim olub və yaxud da ki, bir fikirli olmuşam, nə isə olub, bəli, özüm-özümdən çox danışmışam. Kölgəmlə yox, özümdən danışmışam. Elə insanlar varmı ki, onların öz kölgəsindən başqa, onların üzərində başqa insanların da kölgəsi var? Çox deyilələri var, bəli. O insanlara inanırsınız, etibar edirsiniz? Nə deyim, vallahi, indi baxır kim kimə necə etibar edir, deyə bilmərəm. Elə də insanlar var, kölgəsindən qorxur. Kölgədə niyə qorxurlar? Elə insanlar var, var elə bir şey ki, kölgəsindən qorxur. O qədər içərisi xoflu olur ki, öz-öz kölgəsindən qorxur. Belə insanlar da var. O içərisi xoflu olan insanlar nədən qorxurlar? Yəni ki, öz əməllərindən. Hər bir insan, hətta pis əmələ sahib olan insan öz əməlində yaxşını görür.
Onun gözünü necə açmaq lazımdır, hörmətli müəllimə? Necə açmaq lazımdır? Hı-hı. Yəni, o insan görsün, pisi pisdir, yaxşı yaxşıdır. Valla, o çətin olur, bilirsiniz, Könül xanım, o çətin olur. İşləyən dövrlərdə də, insanlarla münasibətdə olanda da o çətin olur. Elə insan var ki, başa düşür, səhvini anlayır. Amma elə insanlar var ki, onları başa salana kimi özün artıq əsəblərin pozulur. Aa, əsəbləşmək. Hı-hı. Əsəblə bağlı belə bir, siz danışdıqca yadıma bir şey düşür. Yadıma sala bilmirəm bu fikirlər kimi aiddir. Söylürdü ki, əsəbləşərkən ağlayan insana etibar etmək lazımdır. Çünki o daha etibarlı insandır. Əsəbləşərkən ağlayan insan. Niyə əsəbləşərkən ağlayan insana inanmaq lazımdır ki? Çünki o insan artıq öz gücsüz qalır da. Məsələn, tutaq ki, bir haqsız insanın qarşısında gücsüz qalırsan. Başqa şeyə gücün çatmır, özün ağlayırsan. Bir şey eləyə bilmirsən, ağlayırsan. Şəxsən mən əsəbləşəndə ağlayıram. Siz özünüz ağlayırsınız? Bəli, əsəbləşəndə ağlayıram. Heç kəsin yanında ağlamıram, amma ayrılıqda ağlayıram. Aydındır. Və bir məqama da toxunmaq istərdim. Müəllimlər də tez-tez əsəbləşir. Bəli. Şagirdlər sizi əsəbləşdirir, yoxsa valideynlər? Hal-hazırda valideynlər. Niyə indiki valideynlər daha tələbkar olurlar? Övladlarına qarşı yox, müəllimlərə qarşı. Bəli. Çünki onlar öz uşaqları ilə, övladları ilə o qədər məşğul olmurlar. Amma müəllimə söz deməyi bacarırlar ki. Yəni, özü məşğul olmalıdır uşağı ilə. Uşağının tərbiyəsinə yaxşı məşğul olmalıdır. Ümumiyyətlə, tərbiyə ailədən gəlir. Məktəb onu püxtələşdirir, məktəb onu yetişdirir. Hər kəsin öz ailəsindən gəlir tərbiyə. Ailə bir dövlətdir. Bəli. Dövlətin başçısı da ailənin rəhbəridir. Bəli. Yəni, ailə dövlətinin başçısı da ailənin böyüsüdür. Yəni, söhbət atadan gedir. Elə vaxt olub ki, valideyn iclası olub, gəlib bir valideyn əyləşib. O əyləşdi, izləs müddətində əyləşib, arxaya dönüb, arxadakı ilə söhbət eləyib, qarşıdakı ilə söhbət eləyib, o tərəfə baxıb, ağzından üzr istəyirəm, saqqız alıb çeynib. Mən həmin anda demişəm ki, sən filan kəsin valideynisən. Aha. Deyir, bəli, hardan bildiniz? Dedim, çünki övladınız sizə oxşayır. Aha. Həqiqətən elə olur, doğrudan elə olur. Elə Zygmunt Freud də onu söylüyürdü ki, ağlayan adamlara inanmaq lazımdır. Elə fikirləşirdim o fikri kim söyləyib, əsəbləşən zamanı ağlayan insanlara inanmaq lazımdır. Çünki çox etibarlı olur. Çünki həmin an onların ürəklərində hər nə varsa hamısını açıb söyləyirlər. Müəllimlər də yəqin o əsəbləşəndə, belə deyək ki, valideynlərin qarşısında ağlamasa da ürəyindən nə isə gəlirsə onu söyləyəcək ki, siz həmin şagirdin valideynisiniz. Haradan bilir? Çünki uşağınız da evdə olanı burada göstərir. Çünki uşaq ailənin güzgüsüdür. Bizim efirində də indi reklamlar olmalıdır. Gəlin reklam fasiləsində keçid alaq, sonra söhbətimizi davam etdirəcəyik. Biz izləyin. Reklamını radioda eşitdik. Gəldik, şərtlərlə tanış olduq. Tam təmirli 3 otaqlı studio mənzil üçün cəmi 15 min manat ilkin ödəniş ödədik. Aylıq ödəniş də çox sərfəlidir. Üz-üzə də siz, əziz izləyicilərimiz və mənimlə bugün üz-üzə olan şəxs Azərbaycan Respublikasının əməkdar müəlliməsi Sədaqət xanım İsmayılovadır. Adınız çox gözəldir, Sədaqət. Sədaqətli bir xanımsız. Bəli. Biz adətən xaricə gedəndə həmişə bizi özümüzü təqdim edirdik. O təqdimatda mən həmişə adımı soruşanda, mən adımı hərflərlə izah eləyirdim onlara. Aha. Yəni, hərflərlə sədaqət, o, məsələn, başqa yerdən gelirsə deyirdim, amma burada Azərbaycanda deyə bilərəm, düz hərflərdə fərq var. Bizə də izah edin. Sədaqət s hərfi səbirsiz, səbirsizəm. Ə hərfi
əzmkar. Aha. D hərfi düzgün, dəqiq. A hərfi ağıllı. Q hərfi qeyrətli. Ə hərfi əfəndi. T hərfi təvazökar. Nə gözəl. Tam aşağı yazırdım belə. Aha. Və onu izah eləyirdim ki, mənim adım budur, mənam budur, mən buyam. Aha. O vaxtda başqa bir sual verilmirdi. Könül adını necə izah edərdiniz? Könül adını? Aha. Könül ürək qəlb deməkdir. Bəli, təbii, hə, mənası odur. Q. Q. Görürsünüz nə deyir? Yaqub səni öldürəcəm. Mənə deyir, Q, kök xanım, öldürəcəm səni. Ha, yox, kifayət qədər gözəl, aha, mən belə deyərəm. Ha. Cavabını aldın. Ö, örnək xanımsız. Aha, çox sağ olun. N. Q, N, naziksiniz. Aha, çox nazikəm. Aha, Ü, ülfətli bir xanımsınız. Aha, L, ləyaqətli bir xanımsınız. Çox sağ olun, buyurun. Çox sağ olun, öpürəm sizi, çox sağ olun. Deyir, həyatda hər nə varsa, onlar bölünür gözəlliklərə, pisliklərə, çirkinliklərə, sevincə, kədərə. Çox maraqlıdır. Niyə sevincin ömrü elə bir ki, qısadır? Məsəl üçün, qucaqlaşıb öpüşürsən, bu ani olaraq olur. Amma ayrılığın ömrü uzun olur. Niyə? Niyə biz sevinci daha çox edə bilmirik? Niyə? Belə bir söz də var, deyir, sevinci bölüşərsən, çoxalar, kədəri bölüşərsən, azalar. Amma sevinci yenə də azdır. Yaşadığımız bu dünyada da görürəm ki, bu mənim fikrimdir. İnsanlara baxıram və bu proqram boyu da nə qədər insanla bu illər ərzində görüşdüm. Və gördüm ki, onların sevinc dolu dəqiqələri bir az azdır. Bir növ kədər adi bir həyat tərzinə keçir. Ya insanlar o kədərə üstünlük verirlər, seçirlər, o yolu gedirlər, bilmirəm. Ya sevinc bunlardan küsür, deyir ki, yəni məni niyə ikinci plana salırsan, məni önə çək. Niyə belə olur? Sevinc həmişə ani olur. Sevinci yaşayanda insan heç nə hiss eləmir. Ona görə anı gəlib, bir də onda baxırsan ki, gəldi, getdi. Kədər elədir ki, kədər üzüntülüdür. Sən nə qədər kədərlə gedirsən. Belə. Sizin həyatınızda kədəriniz çox olub, sevinciniz? Kədərim də olub, sevincim də olub. Nəyə sevinmişsiniz? Birinci övladımın olmasına sevinmişəm. Can. Nəvələrimin olmasına sevinmişəm. Can. Sonra uğurlar qazanmışam. Qalib gəlmişəm. Müsabiqələrdə qalib gəlmişəm. Onlara sevinmişəm. Belə. Charlie Chaplin uzun illər yaşadı və o çox maraqlı fikirlər söylədi. Onun söylədiyi bir fikir var. Deyir ki, güzgüyə baxanda Tanrının yaratdığı gözəl bir möcüzəni görürsən. Güzgüyə bəli, baxanda. Bəli. Yəni hər bir insan bir möcüzədir. Bəli, Allah Taala hər bir kəsə möcüzə yaradıb. Həqiqətən. Möcüzə yaradır. Bəli. Ha. Həqiqətən də. Eyni zamanda belə bir fikir söyləmişdi ki, yağışlı havada gəzməyi çox sevirəm. Çünki yağışlı havada gəzərkən mənim gözyaşlarımı heç kim görmür. Siz söylədiniz ki, mənim kədərli vaxtımda olub. Bəli. Yağışlı havada gəzmisiniz? Çox sevirəm yağışlı havada gəzməyi. Özü də islanmağı sevirəm. İslanım, mən yağışlı havada islanım. Gözyaşlarınızı gizlətmək istəyirsiniz, yoxsa necə? Yox, ümumiyyətlə sakit olurum mən yağışlı havada gəzəndə. Şiir yazırsınız? Belə də yox, o qədər, elə yox. Adətən yazarlar, şairlər payızı, yazı xüsusən də yağışlı havanı çox sevirlər. Ona görə soruşdum. Olub da belə, arada olub. Hər bir müəllimin sevimli tələbəsi olur. Bəli. Sizin ən böyük uğurlu layihəniz kim olub? Valla, çox olub elə tələbələrim. Məsəl üçün, onlardan bir neçəsinin adını çəkin. Sevinc Aliyeva var, aha, rəhmətli Raquf Orucovun həyat yoldaşı. Bildim, bizdə olub efirdə bir dəfə. Çoxdan olub, amma o mənim şagirdim olub. Aha. Aynur var, aha, mənim ən çox sevdiyim şagirdlərdən. Aynur var, Haqverdiyeva, Gülbahar müəllimənin qızı.
Aha. Bax, o olub. Sonra Əziz var idi. Gülbahar biologiya müəlliməsi. Xeyr, Gülbahar müəllimə indi 6 nömrəli məktəbin direktorudur. Aha, aha, aha. Sonra Əziz adında bir oğlan olub, rəhmətli, tez dünyasını dəyişdi. Allah rəhmət eləsin. Yəni, çox olub elə, həddindən ziyadə. Biz müəllimlərimizi görəndə hər zaman kövrəlirik. Sizcə, niyə kövrəlirlər? Niyə müəllim də şagirdini görəndə kövrəlir? Niyə? Valla, indi də şagirdlərlə rastlaşıram yolda. Elə vaxt olur ki, tanımıram. İndi haçsa neçə il bundan qabaq dərs demişəm. Müəllimə salam, necəsiz? Bir də görsən, zarafa deyir, müəllimə heç dəyişməmişsiz. Hə, deyirəm, mən sağ ol, sağ ol. Mən sizi neçə ildir tanıyıram. Ay, qurban olub sizə, siz dəyişməmişsiniz. Neçə ildir? Mən Dünya Televiziyasında 6 ilə yaxındır çalışıram. Və mən, sizi də mənimlə Dünya Televiziyasının baş direktoru, elə sizin tələbəniz, Aybəniz xanım Hacıyeva tanış edib. Çünki sizin əlaqə nömrənizi o mənə vermişdi. Şagirdim oldu. Dedi ki, Könül xanım, bəs mənim müəlliməm var, Sədaqət xanım, onu efirə dəvət edin. İlk dəfə məhz o xanım bizi tanış elədi. Yəni, 6 ilə yaxındır burada, 6 ildə siz heç dəyişilmədiniz. Düz deyirsiniz. Uy, mən niyə gizlədim axı? Biz sizi dəfələrlə çəkmişik efirdə, bu illər ərzində videoda var, hər şey var. Yəni, o kadrlara da baxıb əmin ola bilərsiniz. Təşəkkür edirəm, çox sağ olun, çox sağ olun. Qadınlar qocalmır, Sədaqət xanım. Kişilər qocalır. Hətta belə deyirlər ki, qadınlar kişiləri qocaldır. Yox, qadınları sevmək lazımdır. Qadınları əzizləmək lazımdır. Qadınlar onda daha güclü, daha qüvvətli olurlar. Düzdür? Təbii elədir, bəli. Bilirəm ki, sizi güclü, qüvvətli eləyən sizin ailənizdir. Sizin həyat yoldaşınızdır. Sizin balalarınızdır. Sizin nəvələrinizdir. Düzdür mü? Bəli, bəli, elədir. Ailədə kim sizə oxşayır xarakterca? Nəvəm, böyük nəvəm. Hansı nəvəniz? Nur. Nur? Bəli. Nə gözəl adı var? Bəli. Nur. Hal-hazırda Fransada oxuyurum. Aa, bəlkə efirdən ona salam deyəsiz? Yox, o indi dərsdə olar. Nə olur, biz bu video lenti göndərərik ona. Bax, bu kameraya baxın. Hansı kameraya baxsın? Aha, bax, bu kameraya baxın. Nur, eşidirsənmə bizi? Nunu salam. Aha. Necə sən nənə qurban? Can. Salamlayıram səni. Allah səni qorusun, dərslərinə yaxşı bax, özünə yaxşı bax, nənə sənə qurban. Sağ ol, öpdüm səni. Niyə kövrəldiniz? Niyə kövrəldiniz? Sədaqət xanım, mən məzzim, mən bugün sizi bura əvəz yerə dəvət eləmədim. Bugünkü bura dəvətimdə səbəb var idi. Buyurun. Sizin 70 yaşınız tamam olur. Mən sizi təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Allah köməyiniz olsun. Mən istəyirəm sizin əlinizi sıxım. Çox bir, sağ olun. Mən düz sizin tələbəniz, şagirdiniz deyiləm, amma çox bir olun, müəllim olaraq sizin əllərinizi öpürəm. Sağ olun, təşəkkür edirəm Könül xanım. Sizi təbrik edirəm. Çox sağ olun. Sizə uzun-uzun ömür arzulayıram. Allah köməyiniz olsun. Mən sizinlə fəxr edirəm. Sizin simanınızda, öz müəllimlərimlə fəxr edirəm. Və hər birinizin zəhməti qarşısında baş əyirik. Çox sağ olun, Kənan xanım. Mənim əzizim, mən sizi çox istəyirəm. Sağ olun, sizə bir sürprizim də var. Sağ olun, qarşılıqlıdır. Sizcə, mənim sizə sürprizim nə ola bilər? Valla, onu siz bilərsiniz. Çünki siz sirli bir adamsınız. Can, sizinlə görüşmək istəyənlər var. Oy, nə yaxşı. Aha, oy, nə yaxşı. Diqqət yetirdiniz, mən dedim ki, sizinlə görüşmək istəyən yox, istəyənlər var cəm şəkilində. Sizcə, kim gələ bilər sizinlə görüşə? Nə bilim, Allah. İstəyərdiniz kiminləsə görüşəsiz? İstəyərdim. Tələbələrimlə istəyərdim görüşüm. Tələbələrinizlə? Elə o Sevinclə görüşmək istəyərdim. Sevincə Aliyevayla. Aynurla görüşmək istəyərdim. Əzizlə görüşmək istəyərdim. Aha. Düzdür, onların əlaqə nömrəsi məndə yox idi. Mən onların əlaqə saxlaya bilmədim. Çox təəssüf. Amma mənim sizə bir sürprizim var. Və bu 70 yaşınız münasibəti ilə düşündüm ki, hamını bir araya toplayım. Dünya Televiziyasının üz-üzə proqramına dəvət edeyim. Və qonaqlarım da dəvətimi qəbul etdi. Və onlara dönə-dönə tapşırdım ki, əgər bax bu boyda xəbər sızsa Sədaqət xanıma,
Sizin heç bir zefirə dəvət eləməyəcəm. Və sağ olsunlar ki, möhkəm saxladılar. Mən 70 yaşımı gizlədirdim. Niyə elan elədiniz siz? Bəli, 70 yaşlı Sədaqət İsmayılovanın bu gün sürpriz qonaqları var. Azərbaycan Respublikasının əməkdar müəllimi. Hər birimiz üçün doğma olan bir şəxsdir və hər birimizin diqqətini yönəldirəm qapıya. Sədaqət xanım, gəlin mənim yanıma, gəlin, gəlin mənim məsələm. Bax, o qapı oradadır. Diqqət qapıya yönəlir və bizim qonaqlarımız studiyaya daxil olur. Açı mübarək olsun. Açı mübarək olsun. Çox sağ olun, çox sağ olun. Sağ olun, sağ olun, nənə qurmaq istəyir. Necədir mənim sürprizim? Əla. Eyb yoxdur. Əyləşin uşaqlar, əyləşin. Bu balacağın adı nədir? Qoyun, mən yaxınlaşım. Gəl bura görüm, sənin adın nədir? Mənim adım Banudur. Banudur? Aha, gəl nənənin yanına. Gəl bura görüm, qızım, gəl bura görüm. Nənəsinin balasını gəl bura görüm. Bax, burada otur, görürüm, sənə söhbət edeyim. Tutmuşam səni, qorxma. Neçə yaşın var? 3 yaşım. Hə, başını qaldır. Qoy orada səni görsünlər də, sizlə nə qəşəng qızdır bu. Görürsünüz? Hə. Neçə yaşın var? 3. 3 yaşım var. Sən nənəni çox istəyirsən? Nənənin neçə yaşı oldu? Nənəni. Hə. Bilmirsən? Nənəni nə qədər istəyirsən? Nənəni çox sevirəm. Çox sevirsən, nə qədər göstərə bilərsən? Ay sənə qurban olum, ay sənə qurban. Nənə sənə hədiyyələr alır? Alır. Nə alıb axırıncı dəfə? Nə almışdı? Aha, yubqasın, qeymini göstər. Bunu alıb sənə nənə. Nə gözəl, nə gözəl. Allah Allah, mənə verərsən, mən də qeyərəm. Olar mənim əynim o? Olmaz, balacadır. Olmaz, balacadır, olmaz. Bu bizim qızımızın adı nə idi? Banu. Bizim Banumuz. İndi keçi də alıram o biri. Demək, bugün kəfrimizin sürpriz qonaqları Sədaqət xanımın ailə üzvlərdir. Sədaqət xanım, evdə demişdilərsə. Xeyr, heç kəs deyilmiş. Biraz əvvəl. Bu, Rövşənlə mənim bir sirrim idi. Mən tapışırmışdım, Rövşən. Balaca, Rövşən Sədaqət xanımın oğludur. Demişdim, Rövşən, balaca bir məlumat getməsin də evdə, qətiyyən. Heç kim heçinə bilməməlidir, dedi başlıqda könül xanım. Mən istədim ki, 70 yaş üçün sizin hər birinizi dəvət edeyim. Və keçin alıram bu cavan oğlanı. Allah Allah, bunun da eynəyi var, mənim də eynəyi var. Gəl, mən oturum yanında, dur, mən balım, dur, qoy, mən oturum. Ay, sağ ol. Belə görməkdə. Belə dur, bax, belə. Qoy, səni görsünlər. Sənin adın nədir? Mətin. Mətin, başını qaldır. Mətin, Azərbaycanın əskəri. Nənə necə nənədir evdə? Mənim üçün ən yaxşı nənədir. Evdə də dərsləyirsiniz, hə? Deyir, dərslərinizi oxuyun, geridə qalmayın. Bəli, dərslərimizə çox kömək edirsiniz. Çox kömək edir. Nənə hansı fənlə dərsləyir? Əsasən, ingilis dili və tarixdən. Ha, ingilis dili və tarixdən. İngilis dilində vəziyyət necədir? Kömək yaxşıdır. Yaxşıdır. İngilis dilində bir şeir bilirsən? Şeir bilmirsən? İngilis dilində nənə idi, nənə, mən səni dünyalar qədər sevirəm. Deyə bilərəm. Dinə? Nəni, I love you. Belə dedin, elə I love you dedin. Nənənin xarakterini nəyi bəyənirsən? Nə xoşuma gəlir? Çox mehriban, qayıqçiş bir nənəniz var, sağ olsun. O həmişə bizim yanımızda dəstəkləyə bizi. Can, nənə gidə nə pişirir yeməyə? Kartoşka, makarna və s. Kartoşka qızardır, kartof. Kartof qızartması xoşlayırsan, hə? Bəli. Mən də xoşlayıram, mən də xoşlayıram, dadlı olur. Hə, bəs belə deyək, kətələr eləmir, bulkalar. Onlar da bəs. Çox tez-tez edir, evlərində gətirir bizi. Aha, sizin uşaqlardır. Aha, o biri nəvələrin çox istəyir, yoxsa sizi? Yoxsa hamınızı? Hamınızı. Qısqancılıq hissi var? Xeyr. Yox? Nənəyə nə hədiyyə almışsınız? Güllər almışıq, tort və evə gedəndə onu bir daha təbrik edəcəyik. Aha, bir daha təbrik edəcəksən. Lap yaxşı. Nənəni nə ilə sevindirə bilərsən sən? Ona hədiyələr almaqla, onu təbrik etməklə. Bəlkə əla qiymətlərlə sevindirəsən? Bəli. Aydın. Aydındır. Əyləşin, əyləşin. İndi isə istərdim sizinlə söhbətimizi davam etdirək. Etdirək.
Mən sizə dərin təşəkkürümü bildirirəm. Çox gözəl sürpriz etmişsiniz Kəmal xanım, sağ olun. Təşəkkür edirəm, sağ olun. Gülü siz üçün gətiriblər ha. Sizindir. Yox, sizə gətiriblər. Uşaq dedim, nənə üçün gətirmiş. Siz Sədiqət xanımın qızısınız. Bəli. Sirri saxlaya bildiniz. Təbii ki, biraz əvvəl onu demək istəyirdim ki, bəlkə bir 2 saat bundan qabaq hətta anam zəng elədi ki, saat 4-də efirə çıxacağam, baxarsınız televiziyada. Mən dedim ki, hə, baxarım. Kameraya baxın, zəhmət olmasa. Aha. Belə, yəni ki, təbii ki, sirri gözləmək lazımdır. Rövşən, mən sənə də təşəkkür edirəm dostuma, Sədiqət xanımın oğluna. Mən minnətdaram, çünki bu bizim birgə söhbətimiz idi və dönə-dönə xahiş eləmişdim ki, 70 yaşı üçün anaya nə hədiyyə eləmək olar? Onun doğmalarının studiyaya gəlişi. Düzdür, evdə də siz görüşə bilərsiniz, amma bu studiyada düşündüm, o biraz fərqli olacaq. Və eyni zamanda... Mən sizi ikinci tərəfdən də təbrik edirəm. Səbəb var, çünki sizin bir nəvəniz də beynəlxalq yarışda qalib gəlib. Səhv etmirəmsə, coğrafiya fənnindən, səhv etmirəmsə. Bəli, bəli. Coğrafiya fənnindən Respublika Olimpiyadasında gümüş medala layiq görülüb. Gümüş medala layiq görülüb. Və onu da söyləyim ki, orada çoxlu gənclər iştirak edib, düzdürmü? Bəli. Çox, nə qədər adam olub orada uşaqlar içərisində? Son yarım finalda əsasən yarım finala keçərlərin sayı 60 nəfər idi. Amma ona qədər təbii ki, minlərlə uşaqlar olub. Çox idi, hə. Son finala 60 nəfər idi və 60 nəfərdən yalnız 30 nəfəri finala, yəni medal qazan, daha doğrusu medal qazananlar yalnız 30 nəfər idi. O 30 nəfərin içərisində qızıl, gümüş, bürünc, respublika üzrə bu paylaşılırdı. Cənab nazir təbrik etdi onları. Təqdimat hələ olmayıb. Hələ təqdimat olacaq. Təqdimat olmayıb, olacaq. Çox gözəl. İstəyərdiniz mi nəvələrinizdən sizin yolunuzu davam etdirən olsun, müəllimlik peşəsini seçsin? Qızım müəllimdir, ingilis dili müəllimi. Siz ingilis dili müəlliməsiniz. Çətin deyil Sədiqət xanımın qızı olmaq? Çətin deyil, amma çox məsuliyyətlidir. Kameraya baxalım. Bəli, çox məsuliyyətlidir, çünki və eyni zamanda da qürur vericidir belə bir xanımın övladı olmaq. Və eyni zamanda onların bugünə qədər yaratdığı o imici qoruyub saxlamaq bir övlad olaraq çox məsuliyyətlidir. Mən də, qardaşlarım da, elə övladlarımız da çalışırıq ki, yəni doğrulduq bunu. Niyə ingilis dilini seçdiniz? Niyə? Beynəlxalq dil olduğu üçün, yoxsa necə? Xeyr, mən belə deyək, elə o mühitdə böyümüşdüm. Artıq müəlliməm də Sədaqət müəllimə olub, ta 11-ci sinifi bitirənə qədər. Yəni, daim gözümü açıb ancaq ingilislə görmüşəm demək olar ki, evdə. Və ən əsası bir müəllimə olaraq onu mənə sevdirib birinci növbədə. Və mən də təbii ki, seçimim məhz anam kimi onun yolunu davamçısı olmağı seçmişəm. Aha, sinifdə, belə deyək, sizin üçün önəmli, belə deyək də, şagirdlər çoxdur, düzdürmü? Onların içərisində övladlarınız da var. Fərq olur, yoxsa yox? Fərq olur, Rövşənə çox döyülür. Yazıq Rövşənə. Bəli, fərq çox olur. Məsələn, hər kəsə güzəşdə gediləndə, məsələn, bizə güzəşdə gedilmirdi. Ən çox iki aldığım fən elə anamın fənindən olur. Aha. Çünki heç bir halda güzəşdə getmirdi. Güzəşdə niyə getmirdiniz? Mən bunlar oxuyanda, hələ orta məktəbdə oxuyanda, bunun sinif yoldaşları deyir ki, anan evdə gülür, anan sizinlə danışır, belə sual verirlər ona. Həqiqətən, biz əvvəl elə düşünürdük ki, müəllimlər yemək yemir, çörək yemir, gülmürlər, danışmırlar, heç nə eləmirlər. Amma sonda məlumdur, təbii insandırsa bu insan yaşamalıdır da. Elə bil ki, indi müəllimlər, bax, iki nəslin müəllimi ilə mən bugün bir aradayam da. Əvvəlki nəsil siz, Allah sizə can sağlığı versin və bugünkü nəslin müəllimi də siz. Allah sizin ömrünüzə də bərəkət versin. Çox sağ olun. Necə? Reklam fasiləsi var. Gəlin, reklam fasiləsi də keçid alaq, sonra söhbətimizi yekunlaşdırarıq. Reklam var. Mənim üçün ailəmin rahatlığı hər şeydən vacibdir. Yaşıl həyəti, təmiz havası, əlverişli ərazidə yerləşməyi diqqətimi cəlb etdi. Və ən əsası burada mənzillərin sahəsi, içdən içə hesablanır. Yəni çöl divarlar qiymətə daxil deyil.
20.000 manat ilkin ödənişlə 4 otaqlı tam təmirli studiya mənzilə sahib oldum. Reklamlar bitdi, artıq proqramımızın sonuna yaxınlaşırıq. Reklam fasiləsində də Sədaqət xanım Banu-dur. Banu, mən səni evdə qoydum axı. Dedim, evdə otur, məni izlə. Görürsünüz, Banu bura gəlib. Mən reklam fasiləsində keçid almamışdan öncə belə bir sual verdim ki, iki nəslin müəllimi. Bax, bugün studiyadadır. Yaşlı nəsil, gənc nəsil. Bu nəsillər arasında belə deyim, baxış fərqliliyi var, yoxsa orta məxrəcə gəlirsiniz? Kimlə başlayaq sizdən? Ortaq məxrəc deyəndə ki, fərq sadəcə odur ki, əvvəllər, məsəl üçün, müəllimlər daha əl çatmazlıydı. İndi amma biraz hər şey fərqlidir. Zamanə də fərqlidir. Biz uşaqlarla artıq bizdə bu tələb olunur ki, biz uşaqlarla artıq dost münasibəti daha çox yaratmalı olmalıyıq. Uşaqlarla daha çox əyləncəli, əvvəllər daha ciddi müəllim, məsəl üçün. Yəni, indi hər şey daha fərqlidir. Amma təbii ki, öyrətmək yenə də öyrətməkdir. Yəni, vicdanlı olmalıdır müəllim. Məncə, bu dəyişməz olaraq qalıb. Bunun zamanına heç bir əlaqəsi yoxdur. İstər o zaman, istər bu zaman. Hər halda müəllim vicdanlı olmalıdır. Amma münasibət şagirdlərlə, bəli, o fərqli ola bilər bugünkü zamanaya qədər. Aydındır, sizi dinləyək. Ortaq məxrəcə gəlmək rahatdır, yoxsa fərqli baxışlarla baxırsınız? Mən həmişə fərqli baxmışam. Nəsillərə fərqli baxmışam. Mən fərqli baxmışam. Aha, görürsünüz, yenə də fərqlilik hiss olunur. Fikir ayrılığı var. Bəli. Niyə fərqli baxmışsınız? Niyə? Yəni, mən elə bilirsəm, 1-2 ildir mən çıxmışam da. Aha. Yəni, elə o vaxta kimi də mən necə var, elə qalmışdım. Düzdür, bilirdim ki, indi uşaqlar, daha doğrusu mənim baxışım nə vaxt dəyişdi. Nəvələrim daha çox ciddi idim. Aha. Nəvələrim olandan sonra mən dəyişdim. Neçə nəvəniz var? 7. Aaa, Rövşən, bəs 7-si niyə gəlmədi? Mən dedim, nəvələrin hamısı gəlsin. Ancaq sizinkilər gətiriblər. Yox, mən böyük oğlum olanlardı, onlar dəstədilər. Onlar dəstədə Bakıda gələ onlar dəstədilər. Biri də oxuyur, Parisdə dedim, orada oxuyur, tələbədir. Sədaqət xanım, heç evdə hiss elətdirmədilər bu uşaqlar ki, biz də televizora gedirik. Qətiyyən, qətiyyən. Heç hiss elə bilməyəm. Heç mən deməmişdim, birdən yanlaşı ki, mən qızıma deməmişəm, qoy deyim ki, bəs televiziya baxsınlar. Zəng elədim ki, bəs baxarsız deyir, bizdə göstərmir ki, onsuz. Dedim ki, canlı yayıma baxarsız. Xaş eləm, usta çağırın, televizorunuzu quraşdırsın, dünya televiziyasına baxın. Doğma kanala baxın, bizə baxın. Yaxşı mı? Eşitdiyin qaqaş, evdə usta çağırırsan, evdə kişisən, usta çağırsın, deyirsən, ana, televizoru düzətmək lazımdır, dünya televiziyasına baxaq, könlü xalı verilişini izləyək. Yaxşı mı? Və salam, mən yoxlayacaq. Banu, gəl mənim yanıma, mənim cücəm, gəl, gəl, Allah, ay Allah, bunun ətəyinə bax, ay Allah, ay Allah. Mənim gözəl qızım, bir dənə sənə sual verim, sənə deyiblərsən çox gözəlsən. Deyiblər? Kim deyib? Bibi. Bibi? İndi mənə bax. Sən gözəlsən, yoxsa mən gözələm? Mən gözələm. Sənə qurban olaram. Mən gözələm. Əlbəttə sən gözəlsən. Sən dünyanın ən gözəlisən, mələyisən. Bibi, nənə bayaqları nədir? Nənə deyir ki, evdə nənə uşaqlarla əsəbləşəndə sən gedib nə inirsən? Gedib istənəm, amma Qoy, mikrofonu tutun, dayan görüm. Aha, nə deyirsən? Hirslənirəm. Sən hirslənirsən? Nənə hirslənəndə nə inirsən? Nənə hirslənəndə, nənə hirslənəndə işinədim. Hə, gedirsən, nənə dedi ki, mən əsəbləşəndə gəlin, mənim ağzımı belə tutur. Nə deyir? Nənə, sakitləş. Elə deyirsən? Elə deyir. Nənə sakitləşir ondan sonra? Hə. Hə? Nənə, dincəl deyirir. Dincəl. Dincəlir ondan sonra nənə. Dincəlir. Sən nənə əsəbləşəndə, gid nənənin saçlarını dara, nənəyə sığal çək. Necə ki, nənə sənin saçlarını belə darıyır. Hörüklərin də qəşəyindir ya, amma öz aramızdır. Sən də onun saçlarını sığalı, onda nənə sakitləşəcək. Sən dünyanın ən gözəl qızısan. Yaxşı? Yaxşı. Mələyisən. Xalanma çilə bir dənə. Nə qədər şirin sənsən.
Beləliklə, mənim əzizlərim, artıq bizə ayrılan efir vaxtı da sona çatdı. Çox təşəkkür edirəm. Sədaqət xanım, mənim əzizim, mən sizi təbrik edirəm. Çox sağ olun. 100 yaşayın, sağlam yaşayın. Sağ olun, Allah var eləsin. Gözəl yaşayın, nəvələrinizin ətrafında hər zaman olasınız. Bütün nəvələrinizi də bağrıma basıb öpürəm. Sizə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Eyni zamanda Rövşən qardaşıma təşəkkür edirəm. Çox sağ olun. Sağ olun sizə. Həyatda hər birimizin müəllimi var və hər birimizin də müəllimi bizə ikinci ana, ikinci ata olur. Onlara biz bağlanırıq. Onlar necə ömürlərini, illərini bizə həsr edirlərsə, bizim də ömrümüzün bir hissəsi, bir payı da məhz müəllimlərimizlə bərabər yaşadığımız illərə düşür. Mənim əziz müəllimlərim, sizin hər birinizi bağrıma basıb öpürəm və hər birimiz sizin zəhmətiniz qarşısında baş əyirik. Hər şeyə görə çox sağ olun. Bugünə bu qədər. Efrimizin də qonağı müəllimi idi. Azərbaycan Respublikasının əməkdar müəlliməsi, dəyərli ziyalımız Sədaqət xanım İsmailova. Təşəkkür edirəm Könül xanım. Çox sağ olun. Allah var eləsin sizi. Mənə çox böyük sürpriz verdiniz. Mən düşünürdüm ki, haradasa şagirdlərimlə gələr, müəllim yoldaşlarımla gələr. Heç Banunu ümumiyyətlə fikirləşmirdim. Banu inşallah gələcəkdə ola bilər. Jurnalist olsun, çox keçəndir. İnşallah. Bugünə bu qədər diqqətinizə görə təşəkkür edirəm. Bana sağlaşaq. Sağ olun, sağ olun. Görüşərik.